Xüsusən son dövrlər üçün isə gündəmə gələn əsas məsələ məhz Ermənistan Korrupsiya əleyhinə məhkəməsi tərəfindən Gümrü şəhərinin meri Vardan Qukasyanın 2 ay müddətinə həbs edilməsi ilə bağlıdır. Xatırladaq ki, oktyabrın 20-sində Gümrü Bələdiyyəsində axtarış həyata keçirilib və əməliyyat zamanı Qukasyan və daha 7 nəfər rüşvət ittihamı ilə saxlanılıb və bu hal-hazırda Ermənistan daxilində yeni təlatümlərin yaşanması üçün də bir rəvac rolunda çıxış eləyir. Bu qarşıdurmalar yaxında keçiriləcək parlament seçkilərinin nəticələrinə hansı təsiri göstərə bilər? Bu və digər suallarla studiyamızın qonağı siyasi ekspert Müşfiq Abdullah ilə müzakirə aparacaq. Müşfiq, axşamınız xeyir olsun, xoş gördük sizi. Əlbəttə, Seyzuriyə xanım. Təşəkkür edirik. Biz də sizi salamlayırıq. Təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Müşfiq bəy, hazırki Ermənistan daxilində olan siyasi aphavanı necə təhlil edərdiniz? Züriyə xanım, Gümrü şəhərinin meri Vardan Qukasyanın həbsinin həqiqətən ölkəni qarışdırıb. Amma məsələ burasındadır ki, bu proseslərin başlanğıcı hətta sentyabr ayından özünü büruzə göstərməyə başladı. Çünki bilirsiniz ki, aprel ayında keçirilən yerli özünü idarə etmə orqanlarına keçirilən seçkilərdə 2 nəfər müxalifət namizədi qalib gəlmişdi. Bunlardan biri Gümrüdə Vardan Qukasyan idi, Komünist Partiyasının namizədi və bu həqiqətən də hakimiyyəti şoka salan bir hadisə oldu. İkincisi isə ermənilər parakar deyirlər, əsl adı Şirabatdır. Yəni qədim Azərbaycan torpağı olduğuna görə Şirabatda deməli Valeri Qriqoryanın qələbəsi idi. Və bunu hakimiyyət qarşıdan gələn parlament seçkilərində özü üçün böyük təhlükə kimi qiymətləndirdi və bölgələrdə əhalinin narazılığının yüksək olduğunu sanki bir ifadəsi idi bu. Bu il sentyabrın 23-də, səhv etmirəmsə 23-də Valeri Qriqoryanı qətlə yetirdilər. Bir qrup şəxs avtomat silahla onu gülləliyib qətlə yetirdilər və o zaman diqqətlər Gümrüyə yönəldi. Ki, bəs deməli və proqnozlar artıq özünü göstərirdi ki, Valeri Qriqoryanın ölümü, öldürülməsi ölkə daxili proseslərə təsirsiz ötüşməyəcək. Bunun ardınca Gümrüdə də müxalifət rəhbəri, müxalifət nümayəndəsi hakimiyyətdədir. Ona münasibət necə olacaq? Mən demirəm bunu, bu qətli Nikol Paşinyan hakimiyyəti təşkil etmişdir. Qətli etmək, terror etmək daha çox kilsənin, revanşist müxalifətin əməllərdir. Daha çox onlar bu işlə məşğul olurlar. Amma istər-istəməz siyasi qüvvələr arasında qarşıdurmanın yeni mərhələyə pik və daha gərgin müstəviyə keçirildi. Bundan xarici qüvvələr istifadə edəcəklər. Xüsusilə də Rusiya bundan istifadə edərək Nikol Paşinyana qarşı təzyiqləri artırmağa çalışacaqdır. Və bu nəhayət Gümrüdə özünü göstərdi. Üstündən bir ay keçməmiş Gümrüdə deməli Vardan Qukasyanı həbs etdilər. Məsələ burasındadır ki, Vardan Qukasyanın həbsi və ona olan münasibət daha çox diqqət mərkəzindədir. Bu da Rusiya faktorundan bağlıdır. Vardan Qukasyan aprel ayında keçirilən seçkilərdən sonra yəni o Komünist Partiyasının namizədi olduğuna görə artıq belə bir rəylər səslənməyə başladı ki, proqnozlar verilməyə başladı ki, bəs Vardan Qukasyan Rusiyanın adamıdır, əslində Rusiyanın görünməyən, kölgədə qalan namizədi odur və seçkilərdə Rusiya onu dəstəkləyəcək. Çünki Gümrüdə də Rusiya hərbi bazasının olduğunu nəzərə alsa, Rusiya bütün siyasi hərbi resurslardan istifadə etməklə, maliyyə dəstəyi verməklə onu namizədliyini deməli irəli sürə bilər, daha doğrusu onun namizədliyini gizli dəstəkləyə bilər və onun deməli hakimiyyətə gəlməsinə, Paşinyanı devirib onu hakimiyyətə gətirməyə çalışa bilər. Hətta bu məlumatlardan, bu informasiyalardan həvəslənən Qukasyan tez deməli çıxdı, dedi ki, mən əgər hakimiyyətə gəlsəm, biz Paşinyanı devirməliyik
və mən hakimiyyətə gəlsəm, Ermənistanı Rusiya-Belarus ittifaqına daxil edəcəm. Yəni, bugün Rusiyanın əsas siyasi strategiyası olan SSR-nin bərpası siyasətinə dəstək verdi və bu mesajı ötürməklə Rusiya Kremlə çatdırdı ki, məni dəstəkli hakimiyyətə gətir, mən Ermənistanın qərb-yönlü siyasətinə son qoyuram və Ermənistanı nəinki əvvəlki müttəfiq və vassal statusuna qaytarıram. Hətta Rusiya ilə birləşdirirəm Belarus kimi. Rusiya-Belarus ittifaqına daxil edirəm və SSR-nin bərpası planı ki, Rusiya bu saat həyata keçirir, onun uğrunda Ukraynada müharibə aparır, Qafqaz dövlətlərini hədələyir, Mərkəzi Asiya dövlətlərini hədələyir, özünə birləşdirməklə və s. Həmin siyasətə dəstək verərək Ermənistanı Rusiya-Belarus ittifaqına daxil edəcəm. Bax, məncə Vardan Qukasyandan gözlənilən ən böyük təhlükə budur və onun həbsi də bununla bağlıdır. Düzdür, Gümrü Ermənistanın ikinci ən böyük şəhəri kimi şəhəri olduğuna görə Nikol Paşinyan hökumətinin qarşısında duran hədəflərdən biri 2026-cı ilin iyun ayında keçiriləcək seçkilərdə həmin şəhərdə qələbə çalmaqdır. Yəni, çünki orada müxalifət nümayəndəsinin rəhbər olması əhalinin narazılığının ifadəsidir. Görünür ki, orada narazı elektoratın sayı çoxdur. Ona görə mən onu deyim ki, bax, aprel-martın 30-unda keçirilən seçkilərdə əslində Hakim Vətəndaş Müqaviləsi partiyası qalib gəlmişdi və 14 mandat qazanmışdı. Ağsaqqallar Şurası deyirlər də, orada şəhər bələdiyyəsi məclisinə. 14 mandat qazanmışdı. 8 mandat da ikinci yerdə bu Komünist Partiyası idi. Vardan Qukasyan qazanmışdı. Amma orada digər bloklar vardı. Mənim güclü icmam, bizim şəhər, ana Ermənistan, bu bloklar birləşdilər, müxalifətin vahid namizədi kimi Vardan Qukasyanı dəstəklədilər və o, deməli, hakimiyyətin nümayəndəsi olan Minasyanı məğlub edib, qələbə çalıb şəhər meri seçildi. Bax, bu baxımdan orada hakimiyyət müxalifətə uduzdu və bu narahatlıq görünür, Paşinyanı hələ də rahat buraxmır və qarşıdan gələn seçkilərdə bu presidentin daha təhlükəli olacağını düşünür. Və üstəlik burada Rusiya faktoru da var. İndi Paşinyan indi durub deyir ki, seçkilərin nəticələri saxtalaşdırılıb, Vardan Qukasyan əhaliyə pul paylayıb, digər müxalifət bloklarına pul verib və ona görə nəticələr saxtadır. Və bu ləğv olunmalıdır və görünür ki, növbədən kənar seçkilər keçirməyə və özünün partiyasının, Vətəndaş Müqaviləsi partiyasının orada qələbəsini təmin etməyə çalışır ki, vəziyyəti öz nəzarətində saxlaya bilsin parlament seçkiləri zamanı. Amma hələlik düzdür, orada yəni, rüşvət və korrupsiya ithamı da bununla bağlıdır. Amma məsələ burasındadır ki, seçkilərin nəticəsini ləğv etsələr də hələlik vəziyyət Paşinyan istədiyi kimi deyil. Orada əhalinin dünəndən kütləvi etirazları başlayıb, ciddi toqquşmalar var, təhlükəsizlik və polis qüvvələri ilə yerli sakinlər arasında. Üstəlik, orada məsələ burasındadır ki, növbədən kənar seçkilər keçirilənə qədər hakimiyyət, deməli, daha doğrusu mer postunu, mer vəzifəsini Vardan Qukasyanın birinci muavini, daha dəqiq desək, öz kürəkəni Avetis Arakelyan icra edəcək. Yəni, hələ də kommunistlərin, Rusiya yaxın olan qüvvələrin və deməli, Vardan Qukasyanın öz ailəsinin rəhbərliyində, öz nəzarətindədir yerli hakimiyyət. Ona görə də Paşinyan üçün hələ bir müddət işlər qaydasında getməyəcək. Orada seçkilərin, növbədən kənar seçkilərin nə vaxt keçiriləcəyi, baş tutub tutmayacağı bu hələ müəyyən zaman tələb edir. Parlament seçkilərinə isə az vaxt qalıb. Ona görə də bu proseslər hələ heç də arzu olunan, Paşinyan üçün arzu olunan vəziyyət deyil və hətta bugün digər bölgələrə də, hətta Gürcüstan yolunu belə bağlayıblar. Ona görə də bu vəziyyət, yəni həqiqətən Ermənistanda gərgindir və seçkilər yaxınlaşdıqca bu gərginliyin artacağı, digər müxalifət qüvvələrində bundan
faydalanmağa çalışacağı və ən əsası xarici faktor kimi Rusiyanın bundan istifadə etməyə çalışacağı gözlənilir.